kənardan yəni əgər sadə görürəmsə, bu məni sevindirir. Yəni kəndi sadə. Yəni həqiqətən ümumiyyətlə sadəliyi çox xoşlayıram belə. Yəni çalışıram ki, daima sadə olmağa, amma o demək deyil ki, işimdə çox sakitəm. Yəni əksinə işimdə həddindən artıq belə deyək, yəni diqqətli olmağa çalışıram, həddindən artıq məsuliyyətli olmağa çalışıram. Yəni bəlkə sizin burada görmədiklərinizi, yəni kənardan məndə görmədiklərinizi bu bəzən komandanın içində olur, bəzən futbolçularla olur. Yəni onlarla bəzən sakit tərzdə, bəzən səs tonunda qalır. Bu şeylə bir qismətimizdə indiydi. Yəni Allahın izni bunu bugün bizə nəsib etdi, bu ülke nəsib etdi və buna çox şükür edirik. Çempionluğu kimə həsr edirsiniz? Biz belə deyək, ağır bir adı təmsil edirik. Yəni ki, Qarabağ adı həqiqətən Azərbaycan üçün çox önəmli bir addır və hamının Azərbaycan dedikdə bəlkə də ilk olaraq Qarabağa dönüşür. Bu torpaqlarımız burada yoxdur. Biz düşünürəm ki, bu çempionluq yalnız bizim cəmi Qarabağlılara həsr olunmalıdır.